Ona görə baxın nədir təvhid? Təvhid həm Allahın düşmənlərinin, həm də dostlarının sığınacağıdır. Allahın düşmənləri belə çətin anda təvhidə yönəlirdilər. O düşmənlər ki, Peyğəmbərimizə düşmənçilik edənlər, təvhid onları dünyanın çətinliklərindən və sıxıntılarından xilas edirdi, amma axirətdə yeyil. Nəyə görə müşrik idilər? Allah Teala buyurur, onlar gəmiyə mindikləri zaman yalnız dini Allaha məxsus edərək ona yalvarırlar. Allah onları sahilə çıxarıldıqca yenidən şərik qoşurlar. Ənkəbut surəsi 65-ci ayə. Dostlar üçün nə demək təvhid? Həm bu dünyada, həm də axirətdə çətinliklərdən qoruyur. Ona görə də Yunus əleyhissalam təvhidə sığındı və Allah onu qaranlıqlardan qurtardı. La ilahə illə entlə başladı. Peyğəmbərlərin ardıcılları da təvhidə sığındılar və bununla həm dünyadan da, həm dünyada müşriklərdən olmadılar, axirətdə də əzabdan xilas oldular. La ilahə illallah. Amma Firon isə həlaki və dənizdə boğulma anında təvhidə sığınanda bu ona fayda vermədi. Çünki iman ölüm anı göründüyü vaxt fayda verməz. Bu isə Allahın öz qulları barəsindəki dəyişməz qanunudur. Çünki ölüm anında artıq iman fayda vermir. Ona görə dünyanın çətinlikləri təvhid kimi heç bir şey dəf edə bilməz. Elə buna görə də çətinlik anında edilən dua təvhid duasıdır. Yunus Peyğəmbərin duası. Hər bir çətinliyə düşən kəs bu duanı etsə, Allah onun çətini aradan qaldırar. Buna görə də müsibətlərin qaranlıqları altında insanı oradan çıxaran şirk deyil, yalnız təvhiddir. Təvhid bütün məxluqatın sığınacağı pənah yeri, gözəlliyi və imdadıdır. La ilahe illallah.